Lənkəranda qardaşların mübahisəsi qanla nəticələnib. Hadisə rayonun Sütəmurdov kəndində baş verib. Şəhər sakini Emral Mirzəyev aralarında yaranmış münaqişə zamanı qardaşı Semral Mirzəyevi bıçaqlayıb. "14 yanvar 2026-cı il tarixində saat 15:10 radələrində xəsarət alması səbəbilə 2006-cı il təvəllüdlü şəxs Lənkəran rayon Mərkəzi Xəstəxanasının təcili yardım şöbəsinə hospitalizasiya olunub. Ona sol döş qəfəsini və sağ budun kəsilmiş, deşilmiş diaqnozları təyin olunub. Pasiyentə zəruri ilkin tibbi xidmətlər göstərilib. Hazırda müalicəsi cərrahiyyə şöbəsində davam etdirilir. Vəziyyəti stabil qiymətləndirilir. Hadisəni törətməkdə şübhəli bilinən Emral Mirzəyev polis əməkdaşları tərəfindən saxlanılıb. Faktla bağlı araşdırma aparılır.